Dəhşətli hadisə Azərbaycanda müayinəyə gedən tanınmış bloger xəstəxanada vəfat etdi. Elvin, sən Allah nə olar bu millətdən açır? Qurban olum bu millətdən açır. Allahın olsun sən xətrini istəyirəm, mərifətli olansan. Ona görə dərinə getmirəm. Bu haşivənlə nə bilim belə elanlar verirsən, həyəcanla dəhşətli bir hadisə. TikToker kimsə rəhmətə gedib, nə bilim Ömrü Sultanı, Tünsalə, nə bilim kim o var. Sən bu panikaların var ha, Elvin. Allahın olsun bir sən nə yoxsun. Allah bütün balaları saxlasın. Bir də görsən oğlum zəng edir, deyir ki, ata, deyirəm, nə olub Bayramal, nə olub? Deyir, ata, acmışam. Ha, deyirəm çoxboy oğlu, elə bir ki, aclıqdan çıxmısan, elə bir sənə çörək verən yoxdur. Mənlə çörək yemək istəyirsən, ala bala, gedək ata çörək yeyək. Da bu panika nəyə lazımdır? Elvin, sən bu panikaları yıxdı bu milləti. Özü bir ajatajla deyirsən, bir səs-küylə deyirsən, dəhşətli bir hadisə baş verib, TikToker filan kəs rəhmətə gedib. Allah ona şəfa versin, deyilənə görə hələ rəhmətə getməyib. Rəhmətə gedibsə, Allah günahlarını bağışlasın. Allah onun o xəstə anasına şəfa versin. Allah balasını saxlasın. Eşitdiyimə görə onun xəstə anası var və evladı var. Allah hər ikisini qorusun. Allah o qadına da yəni ki, şəfa versin. Dünyasını dəyişibsə də yenə də Allah rəhmət eləsin. Elvin, sözüm sənədir, qardaş. Sən elə bir panika ilə dedin. And olsun Allah, elə bildim ki, Allah rəhmət eləsin. Elə bildim ki, Qənrə Paşayevanın, yəni bu sənin xəbərin olmayıb, indi məlumat bilmirsən ki, Qənrə Paşayeva rəhmətə gedib. Xalqına, dövlətinə yararlı Azərbaycan qadını, bizim nətər deyim, Azərbaycan xalqının bacısı, nə bilim, dəyərli bir qadını, hansı ki, Azərbaycan xalqının da, dövlətinin də həmişə yanında olan bir Azərbaycan qadını. Qənrə Paşayeva rəhmətə gedib. Elə danışdın, Allahın olsun. Mən prosta şoka düşdüm ki, yəni görən nə hadisə baş verib. Bu Ömrə Sultandır, nədir? Bu insanı mən sadəcə alt paltarın reklamında tanımışam. Əsas da bu TikTokda bir o qədər yox, Instagramda qabağıma çıxıb. Sadəcə bu insana baxmışam ki, bu insan kimdir, bu nəçidir, bu niyə bu qədər özünə əl qatıb, niyə bu 5 manat pulun müqabilində bu qədər Azərbaycan qadınına yaraşmayan, indi ölüm dalınca danışmazlar, Allah keçsin günahlarına. Yəni burada da heç kim mənə durub burada artıq əski yazmasın, inan ki artıq əski yazanı birbaşa belə təhqirə keçəcəm, hər bir şey deyiləcəm. Yəni mənim fikrimi sizə izah eləmək istəyirəm. Yəni bu Ömrə Sultan kimdir axı? Bəndədir. Bəli, Allahın işinə qarışmaq olmaz. Allah bilər. Allah cəzası varsa Allah verəcək, günahını bağışlayacaqsa Allah bağışlayacaq. Biz kimi ki, mən kimə? Mən sabah ölərəm, kimsə mənə böyük bir damğa yaxar, deyər ki, bu öldü, bu bir qeyrət idi, İraq olsun, bu şərəfsiz idi, bu nə bilim alçaq idi, belə idi, elə idi. O qədər ləkə yaxmağa şeylər var ki. Amma bugünkü gün mən sosial şəbəkələrdə, nə bilim, cəmiyyətdə Allah şükür, yəni ki, qeyrətimi, namusumu, nəysə atmamışam da ortalığa ki, kimsə mənim haqqımda belə bir söz desin. Kimsə də deyərsə də ən azından hansısa bir ədalətli bir insan çıxar, deyər ki, yox, o elə insan olmayıb, o bir qeyrət olmayıb, o şərəfsiz olmayıb, o qeyrətli qardaşı idi və yaxud da kim idi. Yəni bu ən azından müdafiə edirlər. Yoxsa Ömrə Sultandır, kimdir? Bax o qadını mən nə cür bu insana deyim ki, Allah rəhmət eləsin. Mən sadəcə deyə bilərəm ki, Allah günahlarını bağışlasın da. Bugünkü gün onun da haqqına girmirəm. Allahdan böyük kim var ki, nə var ki? Allah özü bilər. Sabah Allah elə eləyər ki, onun bəndəsində mən hansı şərə atmışamsa, Allah məni şərlə bu ölkədən, bu diyardan və yaxud da bu həyatdan məhrum eləyər. Məni birbaşa cəhənnəmə sürükləyər. Yəni ki, hər şey Allahın əlindədir. Amma qardaş, sən bu insanı fəlakətlə, bir dəhşətli dərəcədə bir reklam elədin, bunun ölümünü, bunun başına gələni elə bir panika ilə dedin ki, and olsun Allah, mən yenə deyirəm, elə bir ki, Azərbaycanda hansısa bir xalqına, dövlətinə yararlı bir qadının faciəsindən danışdın. Valla Elvin, yaxşıdır bunun dalınca demədin ki, filan kəsin balı gözəl baldır. Yaxşı ki onu demədin, çünki sənin hər reklamında var, axırda balı reklam eləmək. Yəni, bal kimi insanlar var. Hansı ki, insanlar bəhrələnir. Yaxşı mənada bəhrələnir. Bir-iki gün Ömrə Sultanın bu həyatdan köçməyi sadəcə onun əzizlərinə təsir edir. Şəxsən bir vətəndaş kimi mənə təsir edir. İnsan kimi təsir edir. Ancaq bir-iki gün vətəndaş kimi hansısa bir alt paltarını, bir əcaib bir viddə reklam edən bir qadına mən nəsə təəssüflənmərəm də. Yəni o necə demək, təəssüf hissi keçirtmərəm, belə deyək ki. Yəni Allah insandır da, Allah günahlarını bağışlasın. Xəstəxanadadsa, yəni can üstündəsə Allah onun balasına, bir də anasına bağışlasın. Amma bunu panikaya çevirmək, yəni bunu bir ajataj kimi, nə bilim, ölkədə böyük bir ağır bir itki kimi qələmə vermək düzgün də deyil də, Elvin. Yəni sən özün mərifətli qardaşsan, mən sənə fərq qoyuram, o aparıcılar və bəzi, məsələn, zarlar kimi, nə bilim, elgizlər kimi, digər hansı ki, xalqın ruhunu korlayan aparıcılardan fərq qoyuram. Sən mərifətli qardaşsan, xüsusən də İsmailli cəmaatına böyük hörmətin var. Nə bilim, Azərbaycanın hər yeri gözəldir, hər bir bölgəsi gözəldir. Amma Elvin, bu hərəkətdən yığışdır da qardaş, cəmaatı ürək xəstəliyinə salmışsan. Ay, dəhşətli bir hadisə. And olsun Allah, kaş ki mən öləndə də, Elvin, mən qəfil olar da Allahın işidir. Mən ölərəmsə, başıma bir iş gələrsə, səndən xahiş edirəm, nə olar? Məşhur lazım deyil.
nə bilim tanınmış lazım deyil. Quran haqqı mənə xoşum gəlmir elə şeydən. Bir-iki gün mənə hardasa kimsə məhəllədə zətdə TikToker deyir. Deyirəm ay yox qardaş mən eminəm. TikToker zət deyiləm. TikTok dünən var, dünən çıxıb. Mən 40 ildir eminəm. Cəmiyyətdə emin kimi tanınmışam. TikTok zət boş şeydir. Əsas mənim çalışdığım bu xalqa hansısa bir faydam olsun, hansısa bir bəhrəm olsun. Allah xalqımızı, dövlətimizi qorusun. Allah o Ömrə Sultana da nə bilim yenə deyirəm, balistadadsa Allah şəfa versin, Allah kömək olsun, Allah balasına bir də anasına yazıq desin. Nə də ki ölün dalınca danışmaq olmaz. Allah onun günahlarını bağışlasın. Əgər haqqına girmişəmsə o insanın Allah keçsin günahını. Allah xalqımızı, dövlətimizi qorusun. Var olun Azərbaycan xalqı.